Gürcistan'ın keçmiş prezidenti Mikhail Saakashvili oktyabrın ikisində keçiriləcək yerli seçkilərdə iştirak etmək üçün Gürcistan'a gedəcəyini bəyan edib. Reuters agentliyinin məlumatına görə Saakashvili özünün Facebook səhifəsində uçuş biletinin fotosunu da paylaşıb və bildirib ki, oktyabrın ikisində Gürcistan'a gitməyi planlaşdırır. Çox eləliyim bundan bir müddət. Amar çenəmizə də referendumsə. Hamımız bu seçkiyə gedib səs verməli və öz mövqeyimizi bildirməliyik. Seçki məntəqələri boşalana kimi hamımız şəhər və kəndlərdə küçələrə çıxıb öz səsimizi, qələbəmizi müdafiə etməliyik. Gürcistanın taleyi həll olunur, onun varlığı təhlükə altındadır. Buna görə də oktyabrın 2-si axşam saatlarına bilet aldım ki, sizinlə birlikdə Gürcistanın qurtuluşunda iştirak edə bilim. Qeyd edək ki, Saakashvili hazırda Ukraynada mühacirətdə yaşayır və bu ölkədə islahatlar üzrə Milli Şuranın İcraiyyə Komitəsinin sədridir. Amma Gürcistana gedərsə saxlana bilər. Tbilisi onu 2004-2012-ci illərdə hakimiyyətdə olarkən səlahiyyətlərindən sui-istifadə etmə və digər cinayətlərdə ittiham edir. Saakashvili isə bunun siyasi motivli olduğunu deyir. Reuters yazır ki, ötən ilki parlament seçkisindən sonra Hakim Gürcü Arzusu Partiyası ilə Saakashvili'nin Vahid Milli Hərəkət Partiyası və digər müxalif partiyalar arasında gərginlik daha da artıb.